istəyirəm hörmətli İsa Sadıqova bir hərbisi kimi o bilmək onun borcudur. Elə də bir sərsətli kimi bunu da bilmək Mir Mahmud bəyin borcudur. Bir sual verim. Hər ikisindən istəyirəm cavab. Hörmətli bəylər, qayadan aşağıya doğru, sıldırımın təpəsindən aşağıya doğru sürü halında tökülə biləcək ilxının qarşısını necə alırlar? Bir at sürüsüdür, gedirlər, qarşıda yarğandır. Bunun qarşısı alınmasa atla bilir tökülədik ora. Qoyun sürüsü, qarşısı alınmayanda heyvanlar sürüsü mütlə tökülürlər, ya selə vurur özün, ya qayadan aşır. Hörmətli İsa bəy, həmin o ilxının qarşısını məhv olmasının qarşısını necə alırlar? Bilirsiniz yoxsa yox? Hərbi sual deyir, əgər hərbiyə aid olsaydı onda cavab. Elə hərbi sualdır bu. Hərbi sual deyəcəm indi. Hərbi sualdır. Mir Mahmud bəy, siz necə bilirsiniz? O ilxını xilasın yolu nədir? Qabağında gedəni öldürəcəksən. Bir variant. Bəli. İkinci variant, özün keçəsən onun qabağına, yaratsan arasın. Baba, buna görə mən Mir Mahmud ağa sevirəm sizi, hörmətim var sizə. Əzizən vətənlər, bu günləri inanın mənə o qədər önəmli bir məsələyə toxunuruq ki, əzizən vətənlər. Və Mir Mahmud Minəlioğlu öz cavabı ilə elə böyük bir problemi sadə bir dildə sizə çatdırdı ki, istəyirəm onu bir balaca açam hamı bilsin ki, Azərbaycanda nə baş verir? Qayıdırıq ilxıya. Əzizən vətənlər, bir ilxı sürüsünü qayadan aşağı tökülməməsi üçün xilas eləməyin iki yolu var. Hər ikisini Mir Mahmud bəy dedi. Bir, qarşıda sürünü aparan o ilxı başı vurulmalıdır. Kənardan və yaxud da yəqin kinolarda bunu görürsünüz tez-tez. At belində kimsə çapa-çapa gəlib keçməli ilxının qabağına və istiqaməti yönəltməlidir sağa-sola. Ki, qayadan tökülməsin Azərbaycan xalqı. Azərbaycan xalq hərəkatını, əzizən vətənlər, bu qaydada ilxının xilas metodu ilə kimlərsə istəyir aparsınlar yarğan tərəfə, selə, qayalığa. Mən isə Azərfirdim ailəsi olaraq çalışırıq ki, bu xalqı, Azərbaycan xalqını apara birbaşa İləməli rejimin üstünə. İndi bu Azərbaycan xalqının qarşısına bir dəfə keçiblər, iki dəfə, 25 deyirlər bu metodu heydərizm 25 ildə eləyir. Özdə Azərbaycan müxalifətində günlərin bir gün gələcək arxivlər açılanda görəcəksiniz ki, heydərizmin qoyduğu ən çox böyük maliyyə, ən böyük baxalı proje Azərbaycan müxalifətində olan bəzi liderlər və partiyalardır. Mir Mahmud bəy söhbətin kimlərdən və nədən getdiyini məndən ala bilir. O mütləq açılacaq günlərin bir günü. Bax, həmin o metoduna düz 25 ildir, 26 ildir Azərbaycan xalqını əsas hədəfdən yayındırırlar.